Qazaxıstanda parlamentin aşağı palatasına, həmçinin yerli səlahiyyətli orqanlara növbəti seçkilər keçirilib. Ölkənin Mərkəzi Kommunikasiyalar Xidmətində keçirilən briefingdə exit polların parlament seçkiləri ilə bağlı səsvermə nəticələri açıqlanıb. İqtidarda olan Nur Otan partiyasının 71,97% səs topladığı bildirilib. Parlament seçkilərində qeydiyyatdan keçən 5 siyasi partiya iştirak edir. Ümumilikdə 5 partiyadan 312 namizə mübariz aparır. Seçkilər prosesini Azərbaycan nümayəndə heyəti də izləyib.